Salam əziz izləyicilərimiz, hər birinizi YouTube kanalımızda xoş gördük. Mən Maya Rüstəmova, tip üzrə fəlsəfə doktoru. Bugün sizə qısa olaraq dəri xəstəlikləri haqqında məlumat vermək istərdim. Bildiyimiz kimi dəri xəstəlikləri müxtəlif formalarda ola bilər. Dəridə müxtəlif sepkilər, sızanaqlar, ləkələr, yaralar, papiloma, çiban halları ola bilər ki, bunun üçün də ilk öncə müayinələr düzgün təyin olunmalıdır. Düzgün müayinə müalicənin əsasını təşkil edir və belə hallarda dəri insan orqanizmi üçün görünüşdür və ən önəmli orqandır. Bunu belə demək olar ki, qurd xəstəliyi olduqda da belə dəri xəstəlikləri ola bilər və olmadığı halda da dəri xəstəliklərinə rast gəlinir. Mədə-bağırsaqda əsasən patoloji pozulmalar zamanı da dəri xəstəliklərinə rast gəlmək olur. Onu da qeyd etmək istərdim ki, yəni istər səpkilər, sızanaqların, müxtəlif dəri xəstəliklərin olduğu halda belə biz xarici və daxili müalicələri birlikdə apardıqda daha gözəl effekt əldə edirik. Bildiyiniz kimi, mən müalicələrimi təbii üsullarla aparıram. Təbii üsullarla apardığımız müalicələr orqanizmə heç bir zərər ziyan vermədən daha effektli, daha yəni, mükəmməl olur. Onu da qeyd etmək istərdim ki, bizim müalicələrimizdə əsasən də dəri xəstəliklərində belə ödün yuğulması proseduru həyata keçirilir. Ödün yuğulması istər dəri xəstəliyində, istər qurd xəstəliyində, istər həzm sistemi, mədə-bağırsaq xəstəliklərində daha önəmli olur. Bildiyimiz kimi, öd kisəsi həzm prosesinin əsasını təşkil edir və bu elə hallarda da biz ödün yuğulma prosesini həyata keçirdikdə müxtəlif, yəni dəri xəstəliyində hətta görürsünüz ki, xəstələr bəzən şikayətlənirlər, öyümə, qəyirmə, köpmə, ishal, qəbizlik kimi hallarda da çox gözəl effektini verə bilir. Kanalımıza abunə olmağı unutmayın. Əgər suallarınız olarsa, şərh bölməsində də suallarınızı bizə ünvanlaya bilərsiniz və nömrələrimizdə, WhatsApp nömrəsində də bizə suallarınızı verməyiniz mümkündür. Sağ olun, sağlıqla qalın.